Ey bizləri əmanətə sadiq olan bəndələrindən edən Rəbbim, sənə yalvarıram. Bizləri əmanətə sadiq olan bəndələrindən et. Qəlblərimizi doğruluqla, ədalətlə, təmizliklə doldur. Bizə tapşırılan hər bir işi, verilən hər bir sözü qoruyub daşımağa, çalışdığımız hər bir sirri, ya Rəbbim, hər bir sirri sənin rizanla yerinə yetirməyi nəsib eylə. Ya Allah, bizi xəyanətdən, yalan danışmaqdan, əmanət itirməkdən və etibarı sarsıtmaqdan uzaq tut. Üzərimizdə olan ailə, övlad, mal, vəzifə və iman əmanətlərini layiqincə qoruya biləcək güc və iradə ver. Ey Rəbbimiz, qəlbimizi doğruluq yolunda sabit et, etdiyimiz xətaları bağışla, qəlblərimizi nurlandır